İyunun içində Ermənistan mətbuatında həmin ölkənin morqlarında saxlanılan meyitlərdən bəzilərinin Azərbaycanın hərbi qulluqçularına aid olması ehtimalı barədə həqiqətə uyğun olmayan fikirlər səsləndirilib. Baş Prokurorluq və Dövlət Təhlükəsizliyi Xidmətinin birgə məlumatında bildirilib ki, Ermənistan Səhiyyə Nazirliyinin tabeliyində olan morqlarda saxlanılan və kimlikləri məlum olmayan meyitlərin içərisində Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyətinə aid hərbi qulluqçu yoxdur. Ermənistan hüquq mühafizə orqanlarının təyin edilmiş məhkəmə genetik ekspertizasının rəyi ilə həmin meyitlərin erməni hərbçilərinə məxsus olması müəyyən edilib. Məlumatda qeyd olunub ki, hazırda Azərbaycan Silahlı Qüvvələrinin itkin düşmüş hərbi qulluqçularının tapılaraq doğmalarına təhvil verilməsi istiqamətində Baş Prokurorluq, Hərbi Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə və Fövqəladə Hallar Nazirliklərinin əməkdaşlarından ibarət axtarış qrupları tərəfindən intensiv iş aparılır. Nərmin Aydınqızı, Baku TV.